Oruc İslamın əsaslarından biridir. Oruc tutmaq bir insana vacib olması üçün üç şərtin olması lazımdır. 1. Müsəlman olması, 2. Ağlı başında olması, 3. Həddi buluğa çatması lazımdır. Həddi buluğa çatması, yəni fiziki yöndən yetkinliyə çatması deməkdir. Bütün bu sadalanan şərtlərin müəyyən yaşı isə olmaz. Hər kim bu üç şərti özündə daşıyırsa, oruc tutmaqla mükəlləfdir. Bu səbəblə, hər kim bu üç şərtə sahib isə, oruc tutmaq ona vacibdir.